festivalda 100'e yaxın iştirakçı öz xidmət və məhsullarını təqdim edir və bu məhsullara həm şəhərin qonaqları, həm də ətraf ərazilərdən gələn minlərlə qonaqlar baxış keçirirlər. Təhsil festivalında regionu təmsil edən universitetlər, ümumi təhsil müəssisələri, peşə məktəbləri, bağçalar müxtəlif layihələr üzrə təqdimat keçirdi. Məqsəd özəl sektor və təhsilin inkişafında maraqlı olan digər tərəflər arasında əməkdaşlıq platformasının yaradılmasına dəstək verməkdir. Bağçalar rayonunu təmsil edirəm. Mən EYAR Gələcəyin Kitabları təhsili ilə bağlı çıxış edirəm. Bütün xaricdə EYAR təhsil proqramı sürətlə və immersiv sürətdə məzmuna daxil olub. Hətta mədəniyyətin tutmuş, turizmə qədər artıq inteqrasiya olunub. Biz də Azərbaycan olaraq, Azərbaycan təhsil sisteminə bu EYAR təhsil sistemini gətiririk. Mən deyirəm, ilk dəfə Masallı rayonun Şərfə kəndində bu tətbiq olunacaq. Çox böyük əhəmiyyəti olan kitablardır əslində uşaqlar üçün. Əylənərək, öyünərək mexanizmini istifadə eləyəcək. Uşağıma da hədiyə alıram, kitab hədiyəsi etməyi çox sevirəm. Yəni, internetdən də daha çox, yəni internetə bağlanmaqdansa, televizora bağlanmaqdansa valideynlərə tövsiyə edirəm ki, uşaqlarına kitab alın. Festivalda tədris ilində xüsusi nailiyyətləri ilə fərqlənən şagirdlər, vətən müharibəsi iştirakçısı olan təhsil işçiləri ilə də görüşlər təşkil edildi. Bugünkü festival bir davam göstərdi ki, bu bölgədə ümumiyyətlə Azərbaycan məktəblərində çox müxtəlif yönlü şagird fəaliyyəti təşkil olunub. Həqiqətən də kifayət qədər miqyaslı festivaldır gördüyünüz kimi. 10 mindən artıq bəlkə burada şagirdimiz var və bu bölgədə, yəni xüsusilə Astara şəhərində təşkil olunmasını da çox təqdirə layiq hal kimi hesab edirəm. Hər birinin gözünü adam görəndə bir dünyanı görür bu gənclərin gözlərində bunları. Bu cür işlər görürlər, həm rəssamları, həm sənətçiləri, bütün elmiləri zaten hamısı yaxşıdır. İxtisas seçimi, peşə təmayülü siniflərin istehsalatla bağlı təqdimatları, məktəblərin müxtəlif layihələr üzrə uğurları maraqla qarşılandı. Yaxınlaşdığımız bu güşə isə gənc aqronomlar güşəsidir ki, burada Lənkəran Xanbulan Kənd Orta Məktəbinin şagirdləri ekoloji təmiz məhsul şüarı altında öz məktəblərinin həyətində yetişdirdikləri təmiz sitrus bitkilərini nümayiş etdirirlər. Peşəmizi gəncliyimizdən seçirik. Regionun peşə təmayülü siniflərinin, kimyaçı istedadların və aqrobiomüxtəliflik müsabiqəsinin iştirakçıları, eləcə də sabahın alimləri və STEM layihələrin qaliblərinin təqdimatı da kifayət qədər diqqət çəkdi. Pərvanə Əhmədqızı, Rövşən Məmmədov, Günel Habilqızı, ASTV Xəbər.